Siyazəndə fəaliyyətini davam etdirən səyyar əsən xidmətin əməkdaşları gün ərzində 150-yə dək vətəndaşa xidmət göstərir. Burada əhali ona yaxın xidmətdən yararlana bilir. Mənzil kirayələşdirmişdik, onun müqaviləsinə əlaqədar. Bir saat dövr gəlmişdim, prosto biraz növbəyə görə biraz yubandım, amma hər bir işi vaxtında yola saldılar məni, ödənişimi də elədim. Çox razıyam, yaxşı xidmət edirlər. Evladlarım üçün xarici pasport almaq üçün müraciət eləmişdim. Tədbir gördülər, lazım olan vaxtda sənədlər düzdülər, qoşdular. Notariusla bağlı müraciət eləmişəm. Hər bir şey öz yerindədir. Tez bir zamanda yola salırlar, sağ olsunlar. Heç bir yubanma yoxdur. Səyyar Asan Xidmət martın 19-nə dək Siyazəndə fəaliyyət göstərəcək. Burada indiyə dək 1000-ə yaxın vətəndaş göstərilən xidmətlərdən faydalanıb. Səyyar Asan xidmətdə deməli şəxsiyyət vəsiqəsinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi, notariat xidməti, vətəndaş vəziyyəti haqqında dövlət qeydiyyatı, poçt xidməti, tərcümə və tibb xidməti fəaliyyət göstərir. Səyyar Asan xidmətin əməkdaşları şəhid ailələrinə və qazilərə növbəsiz xidmət göstərir. Səyyar Asan xidmətinin avtobusunun növbəti dayanacağı martın 30-unda Qusar rayonu olacaq. Zaur Poladov, Rizvan Hacıyev, Siyazən.